Vaxtınız xeyir olsun, hörmətli dinləyicilərimiz, xoş gördük hər birinizi. Vaxt ötdü, vədə yetişdi, vaxtın vədənin tamamında yenə də görüşünüzə gəldik. Efirdə obalardan, babalardan folklor topusu studiyadan sizləri sabahdan salamlayır. Diqqətlə izləyən dinləyicilərimiz bilir ki, obalardan babalardan folklor toplusu ayda bir dəfə efirə gedir və verilişimizin bu aya düşən sayında da çox maraqlı bir mövzu ilə görüşünüzə gəlmişik. Elə studiyamıza dəvət etdiyimiz qonaqlar da tədqiqatçılardır və kifayət qədər maraqlı insanlardır. Mən çalışacağım ki, bizə ayrılan vaxt ərzində qonaqlarımın sizə maraqlı söhbətlərini təqdim edin. Və beləliklə, qonaqlarımızı sizlərə təqdim etmək istəyirəm. Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Mərasim Folklor Şöbəsinin müdürü, Filologiya Elmləri üzrə Fəlsəfə doktoru Ağaverdi Xəlil və həmin şöbənin, yəni Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Mərasim Folklor Şöbəsinin böyük elmişçisi Atəş Əhmədlidir. Hər ikiniz xoş gəlmişsiniz, xoş gördük hər birinizi. Xoş gördük. Sağ olun. Atəş müəllim bizim radioya doğma adamdır və tez-tez iştirak edir bizim verilişlərimizdə və güman edirəm ki, Ağaverdi müəllim də elə bəri başdan söz verər ki, bizim verilişlərimizin indən belə daimi qonaq olar və maraqlı bir şöbənin əməkdaşlarısınız və ilk sualım elə şöbə ilə bağlıdır, çünki biz ilk öncə mərasim deyəndə xeyir şər yaddaşımıza gəlir və bir də uşaq vaxtı oxuduğumuz bir müəyyən mərasim nəğmələri var idi. Ağaverdi müəllim, mən istəyərdim bu şöbənin əməkdaşı, bu şöbənin müdiri kimi ümumiyyətlə bizə, gənclərə, eləcə də radionun dinləyicilərinə mərasim folklorla bağlı o xırda nüansları bilgilər çatdırasız. Təşəkkür edirəm. Əlbəttə, mən də düşünürəm ki, doğrudan da bu məsələlərin aydınlaşdırılmasına və izah olunmasına ehtiyac var. Çünki Azərbaycanın humanitar elmlərinin tarixində ilk dəfədir ki, Azərbaycan Milli Elmlər Akademiyasında Mərasim Folkloru Şöbəsi adlı bir şöbə fəaliyyət göstərməyə başlayıb. Bu da təbii ki, bizim ənənəvi mədəniyyətin və xalq yaradıcılığının böyük bir hissəsinin diqqətdən kənarda qalması və bunların öyrənilməsi üçün ciddi elmi intizamın olmasının zəruriliyi ilə bağlıdır. Çünki söhbət folklorun sahələr üzrə, müəyyən təsnifat sistemi üzrə daha dəqiq və itkisiz öyrənilməsindən getdiyi zaman mütləq onu öyrənmək üçün də bu cür dəqiq yanaşmalar tələb olunur və bu baxımdan mərasim folkloru Azərbaycan folklorunun böyük bir hissəsini özündə ehtiva edir. Hətta bir baxışa görə, yəni elmdə mövcud olan bir baxışa görə ümumiyyətlə folklorun hamısı mərasim mənşəlidir. Əvvəlcə mərasim olur, sonra mərasim içində folklor formalaşır və zamanla tədricən ondan ayrılır və müstəqilləşir. Bu bir baxışdır. Digər baxışda isə mərasim ümumiyyətlə folklorun əsas bir hissəsini əhatə edir. Bir qismi isə ümumiyyətlə mərasimdən kənarda yaranan folklordur. Amma mərasimi təbii ki, bizim bəlkə indi sizin də qeyd elədiyiniz kimi təkcə xeyir-şər anlayışları kontekstində ya da çərçivəsində
məhdudlaşdırmaq qətiyyən doğru deyildir. Çünki bu son dərəcə geniş bir hadisədir. Həm başlanğıcına və mənşəyinə görə, həm əhatə dairəsinə görə, həm keçdiyi zəngin yola görə bu olduqca əhatəli bir sahədir. Folklorun böyük, hətta əsas kütləsini təşkil edən bir sahədir mərasim folkloru. Amma məsələnin deyək ki, xeyir-şər şəklində mərasimin xatırlanması o deməkdir ki, mərasimlər zamanla unudulmuş və onların folklor hissəsi ondan ayrılıb, ayrılıqda mövcud olur, mərasimin özü unudulur və mərasimlər, o mərasimlər unudulmur ki, onlar insanların həyatında son dərəcə zəruri və vacibdir onların insanların həyatından, yəni sosial sferadan təcrid etmək tamamilə mümkün deyildir. Ona görə də, məsələn, bir sıra mərasimlər qalır, bu səfər demək mərasimin folklor hissəsi ondan ayrılmış olur. Ona görə də mərasim folkloru mürəkkəb bir sahədir əslində. Tərkibində oyunlar, arxaik rituallar, müxtəlif rəqslər, müxtəlif ayinlər, hətta adət və ənənələrin də xeyli hissəsi ondan bağlıdır. Ona görə mərasim folkloru geniş sahədir və bunun müəyyən bir hissəsi zaman keçdikcə arxaik ritualdan mərasimə, mərasimdən bayrama və s. çevrilir, dəyişir. Müxtəlif bunun özündə də proseslər gedir və ona görə indi biz mərasim folkloru olaraq biz bunların hər birini öz yerində, öz statusunda, öz lazım olduğu səviyyəsində öyrənməyə çalışırıq. Sual ünvanı yazam, istəyirdim hər ikiniz elm adamları, gərəkli bir sahənin adamlarını mən cavabını öyrənmək istəyirəm. Ağverim, mən bayaq gözəl qeyd elədi ki, o folklorun itmiş hissəsi var da. Məsələn, mənə elə gəlir ki, ədəbiyyatın haradasa itmiş hissəsini bərpa eləmək olar. Və bugün elə bir şairlər var ki, zaman-zaman o şairlərin şiirlərini bəzi ədəbiyyatçılar zəif də olsa yazıblar. Amma mənə elə gəlir ki, o folklor əgər itdisə də onu bərpa eləmək və yaxud təzdən yaddaşlara qaytarmaq biraz çətindir. Onun itməməsi üçün təbii ki, illər öncə bizim yazılı ədəbiyyatlarımızda dəyişikliklər oldu, transformasiyalar oldu, kirildən latına, ərəbdən, farsdan bu belə və müəyyən qədər bizim ədəbiyyatlarımız itdi. Bax bu gün itmiş folklorun bərpa olunmasında hansı işlər gedir, hansı ədəbiyyatlara müraciət olunur? Bax, bu barədə istəyərdim bilgilərinizi öyrənim. Əlbəttə, məsələ folklorun zaman boyunca dəyişikliyə uğraması, eyni zamanda arxaikləşməsi problemi bir problemdir. Ədəbiyyatdakı problemlə analogiya olar, müqayisə olaraq gətirirsiniz. Təbii ki, bu bir qədər fərqlidir. Çünki ədəbiyyat adətən yazılı mədəniyyətdir və mədəniyyətin nisbətən yeni forması qalıcı və formasından yeni dövrünə əhatə edir. Amma folklor mədəniyyəti çox qədim mədəniyyətdir və birbaşa kökləri etibarilə ibtidai mədəniyyətlə sıx şəkildə bağlıdır və ona görə də folklor mədəniyyətində hər hansı bir deyək ki, folklor hadisəsinin arxaikləşməsi, unudulmasının bərpa edilməsi üçün əlimizdə olan qaynaqlar kifayət deyildir. Çünki ədəbiyyatda məsələn, hər hansı bir materialı yazılı qaynaqlardan istifadə etməklə bərpa etmək mümkündür. Amma folkloru adətən biz şifahi ənənədən, canlı ənənədən, yaddaşlardan yaşayan insanın yaddaşından bərpa etməyə çalışırıq və doğru yolda budur. Mümkündür. Bu şəkildə demək bərpa oluna bilir. Təbii ki, məsələn, qədim və orta əsrlərə aid olan müəyyən yazılı qaynaqlar da var ki, oradan da müəyyən şeyləri biz öyrənə bilirik. Deyək ki, məsələn, hansısa ritual, hansısa oyun, hansısa mətin mövcud olmuşdur, deyək ki, amma sonradan bu unudulmuşdur, harasa hansısa bir qaynaqda düşüb qalıb və s. Amma əsasən folklorun əsas qaynağı şifahi ənənədir və yaddaşdır. Ona görə də biz daha çox respublikanın müxtəlif yerlərindən, eyni zamanda respublikadan kənarda da bizim xalqımızın kompakt yaşadığı ərazilərdə çalışırıq ki, biz bunları öyrənək, yaddaşları yoxlayaq, yaddaşların hansı ehtiyatlara malik olduğunu bilək və təbii ki, keçmiş mədəniyyəti eyni zamanda folklorun indi əlimizdə olmayan hissəsini, olduğu halda isə onun variantlarını yenidən qeydə alaq.
və atış mühəndisi sizin də fikirləriniz maraqlı olardı. Ya verdim müəllim, əsasən o məsələnin laf vacib, bəli, elmi səviyyədə əhatəli izahını verdi. Yəni bir kiçik bir əlavə edə bilərdim ki, bura xüsusi olaraq bu mənəvi irsin bərpasında özəlliklə söyləyicilik məsələlərinin öyrənilməsi də çox vacib bir faktor kimi dayanır. Və bu baxımdan institut təşəbbüsdədir ki, növbəti ildə xüsusi olaraq folklor və söyləyici problemi adlı yeni bir respublika səviyyədə konferans keçirilməsi ilə bağlı müəyyən layihələr, fikirlər artıq səslənməkdədir. Çünki bildiyimiz kimi, folklorun Ağverdi müəllim də qeyd etdiyi kimi, bizə miras qalan hissəsi, yəni yazılı mənbələrdə, əlimizə gələn cünglərdə və bir çox daş kitabələrdə. Amma əsas kütlə, əsas arsenal şifahi yaddaşlardan, ağızdan ağıza, yəni keçməklə bu günümüzə gəlib çıxmışdır. Bu baxımdan da düşünürəm ki, bunun əsas, yəni aparıcı qüvvəsi, daha çox bunu çatdıran söyləyicidir və bu ərazilər, bölgələr kifayət qədər araşdırılmayıb, yəni söyləyicilik sənəti və eyni zamanda folklor ümumiyyətlə bir özünün spesifik arealları var ki, daha çox ənəniyə sadiq, ənəniyə bağlı o ərazilərdə yaşayan folklor örnəkləri var. Çünki bir çox şəkildə bəzən söyləyicilər də görsən o mətnlərin müəyyən təhrifə məruz qoyur, hansısa müəyyən ora əlavələr, yəni süni əlavələr, deformasiyalar, deqradasiyalar və s. mətn kifayət qədər orada müəyyən proseslərdən məruz qalır. O proseslərdən sonra lazımı səviyyədə bəli gəlib çıxıb bilmir. Bu da kifayət qədər həmin söyləyicinin ənənəyə bələd olmaması faktı ilə məhələ bağlı olan bir məsələdir. Ona görə də əsas məsələ bu sənəti özündə daşıyan, bu söyləyiciliyin bütün o ənənəvi qaydalarına əməl edə bilən və onu keçmişdən bugünə daşıyan və gələcəyə transformasiya edən bir xətt üzrə apara bilən bir qüvvələrin əsas öyrənilməsi məsələsi. Təbii ki, bu düşünürəm ki, bu məsələnin əsas qayəsində dayanacaq. Bu baxımdan da Ağverdi müəllimin də qeyd etdiyi kimi əldə olunmuş materiallar, öyrənilən bütün o sahələr sistemləşdiriləcək və Azərbaycanın o folklor xəritəsi dediyimiz, yəni o mozaikada kifayət qədər bizim qeyd etdiyimiz kimi bu bərpa məsələlərini yəni etmək mümkün olacaq. Azərbaycan Radiosu. Bir sual da maraqlıdır. Yas yerlərində bəzi ağlar söylənilir. Rəhmətə gedən mərhumun yaşını nasıl olaraq, əgər gəncdirsə də, yaşlıdırsa da, orta yaşlıdır da, onun o yaşına görə müəyyən ağlar söylənir. Və mən deyərdim ki, bizim müqəddəs kitabımız, Kitab-ı Dədə Qorqudda elə bizim mərasim folklorumuzun ən ilkin və ən fundamental qaynaqları orada var. Məsələn, o acizə qara çadır, qırmızı çadır, ağ çadır məsələsi. Bax, onların hamısı mənə elə gəlir ki, o mərasim folklorunun bir göstəricisidir. Və orada da o bizim məsələn bugünkü yas yerlərində söylənilən o ağlar da sırf mən deyəndim ki, elə bizim o Kitab-ı Dədə Qorquddan gəlir. Kitab-ı Dədə Qorqud da bizim yaşayışımızı, həyat tərzimizi özündə ehtiva eləyən Türk dünyasının fundamental əsəridir. Bax, bu barədə istəyərdim. O yas yerlərində söylənilən ağlar, onların o bədahətən qoşulması, söylənilməsi və zaman-zaman folklora çevrilməsi. Bəli, demək folklorun əsas xüsusiyyəti belədir ki, folklor sırf sosial hadisədir. İnsanların həyatı folklorla başlanır, folklorla da bitir. Ona görə folklor insanları ta doğuluşundan ölümünə qədər müşayiət edir, onunla bərabər birlikdə mövcud olur və beləliklə həm dünyaya gələn insanı folklorla qarşılayırlar, dünyadan köçən insanı da folklorla yola salırlar. Bu mənada təbii ki, folklorun və bu cür demək işlənməsi, bu cür sosial hadisə olması təbii ki, onun əvvəldən də qeyd elədiyimiz kimi sırf mərasim xarakterli olması ilə bağlıdır. Çünki doğumun insanın dünyaya gəlməsininlə bağlı bir qrup mərasimlər var. İnsanın həyatının keçid dövrlərini əhatə edən
ayrı-ayrı mərasimlər var. İndi bizim bildiyimiz kimi məsələ bu qədər sadə deyil. Əlbəttə, keçmiş mədəniyyət bu mərasim və ya onun əski adı ilə beynəlxalq terminologiyanı ifadə eləsək, rituallar baxımından ibtidai mədəniyyət son dərəcə zəngindir və insanların həyatı tamamilə rituallaşmış şəkildədir. Yəni, insan həyatının bütün dövrləri rituallardan ibarət olur. İnsan dünyaya gəlir, böyüyür, məsələn, deyək ki, ailə qurur və ad almasından tutmuş bütün məsələlərin hamısının ritualları o var. O ayinlərin hamısı elə hamısı yerinə yetirilir və heç bir ritualdan kənar hərəkət yoxdur. Ritualdan kənar bir qədim ibtidai mədəniyyətin mövcud olduğu cəmiyyətdə ümumən bu mümkünsüz bir hadisədir. Elə bir şey olmur. Mütləq rituallarla bu məsələlər gerçəkləşir. Ona görə də insanın bu dünyadan köçməsi onun başqa bir dünyaya yola salınması kimi ibtidai mədəniyyətdə öz əksini tapır. Yəni, hələ bizim qədim babalarımız, əcdadlarımız da dünyadan köçməni ümumən yox olmaq kimi qiymətləndirməyiblər. Dünyadan köçmək sadəcə başqa bir dünyaya yola salmaq kimi başa düşüblər. Onu ləyaqlı və lazımı səviyyədə yola salıblar. Həlbəttə ki, məsələn, işıqlı dünyadan qaranlıq dünyaya və s. demək, bunun müxtəlif təsəvvürləri var bundan bağlı. Ona görə də təbii ki, insanlar vərdiş elədikləri bu gerçək və real dünyadan ayrılanda, istədiklərindən ayrılanda mütləq bu kədər duyğuları oyadır və bu kədər duyğuları özünün ifadəsini ağılarda tapır. Və bu ağılar təbii ki, forma və məzmun baxımından çeşidlidir, rəngarəngdir. Təbii ki, bunun müxtəlif formaları var. Sırf ağılar var, bayatı ağılar var və s. ağılar var. Və ağı ümumən, demək, vəfat etmiş şəxsin yola salınması mərasimi ilə bağlıdır və onun gedəcəyi yeni dünyada ona bir növ dua etməkdir. Əslində, bu mənada ağı sadəcə kədərin ifadəsi deyildir. Eyni zamanda arxaik ritual mənasına görə o yeni dünyaya gedən fərdə göstərilən bir sakral dəstəkdir. Mənası bundan ibarətdir əslində. İndi biz sadəcə bu məsələ getdikcə sosiallaşır, özünün sakral məzmunundan xilas olur, yaxud da ondan vidalaşmağa məcbur olur, müqəddəslik dəyərini itirir, sosial bir hadisəyə çevrilir və o zaman təbii ki, sadəcə bizim psixoloji vəziyyətimizin ifadəsini həyata keçirən bir mətin kimi mərasimlərdə icra olunur. Sadəcə bu daha çox kədər duyğularının ifadə etmək qəlbinə yerləşmiş olur. Bu mənada təbii ki, ağıların yenə bizim hər halda ən bəsit ifadə formasında belə kədər duyğularımızı ifadə etmək kimi doğrudan da ciddi bir funksiyası vardır. Müəllim, Atəş müəllim, növbəti sualla hər kəsə üzümü tutub sualım yollamaq istəyirəm və bu yaxınlarda keçən həftənin cümə günü Azərbaycanda böyük bir tədbir keçirildi və tədbirin təşkilatçısı da Azərbaycan Milli Elmlər Akademiyasının folklor institutu idi və sizlər də Ağverdi müəllim və Atəş müəllim həmin tədbirin təşkilatçılarından və komissiyanın üzvlərindən biriydiniz. Mən istəyərdim ki, tədbirin mahiyyəti haqqında, orada qoyulan problemlər haqqında, müzakirələr, elmi söhbətlər, bax onun hamısını mən istəyərdim hər bilim adamlarından sizlərdən soruşum. Və məhz qədim Oğuz Türk yurdu Ağzıbəddə keçirilməsi, bizim Aran Qarabağımızda keçirilməsi. Bax, bunun hamısını geniş istəyərdim izah eləyəsiniz. Əslində qalanda bizim qeyd etdiyimiz bu məsələlərə birbaşa müncərdir. Yəni, artıq folklor institutu bildiyimiz kimi folklorun toplanılması, yəni sistemləşdirilməsi, arxivləşdirilməsi məsələsi ilə məhdudlaşmır. Yəni, bu oradan məsələnin böyük bir hissəsidir. Amma bu əslində qalanda folklorun statik, donuq bir vəziyyətini daha çox anladan bir məsələdir. Arxivləşdi və bununla bitdi. Sovet dövrü təbii ki, bu istiqamətdə yəni çox işlər görülmüşdür, amma müasir yanaşma, müasir baxış ümumiyyətlə dəyişilib. Yəni, institut artıq praktik məsələnin həllinə can atır. Yəni, buna görə də artıq bölgələrə çıxmaq bir məsələ olaraq institutun qarşısında çox vacib bir məsələ kimi dayanmışdır ki, folkloru gedib məhz onun yarandığı, yəni onun təşəkkül tapdığı ərazilərdə bəli öyrənmək, onu araşdırmaq və bu baxımdan da Ağcabədiyə səfər də bildiyimiz kimi böyük bir layihə çərçivəsində həyata keçirilən bir tədbirin bir tərkib hissəsidir. Və burada, yəni
Qarabağ folkloru problemlər, perspektivlər adlı keçirilən bir respublika əhəmiyyətli konfransda bir şey də qeyd etmək istəyərdim ki, folklor institutu orada əsas tərəf kimi iştirak eləsə də, Azərbaycan rayon icra hakimiyyəti də təşkilat olaraq bu tədbirə qoşulmuşdu və bu məsələdə bizə dəstək olduğu üçün icra hakimiyyətinə, onun nümayəndələrinə biz öz təşəkkürümüzü bildiririk. Əlbəttə, bax bu qeyd etdiyim məsələ folklor daha çox canlı ifadə, daha çox canlandıqda, yəni göstəriləndə, o daha çox təqdim olanda əsl mahiyyətini biz anlaya bilirik ki, folklor nədir. Yəni nəzər baxımından qeyd etdiyim məsələlər öyrənilsə də, onun orada ifası və yaxud onun rəqsi, Ağaverdi müəllim də qeyd etdiyi kimi o mərasimi, o qaydalarda icrası və s. o mexanizmlər hamısı canlı gözlə gördükdə onu, onlar məsələn təqdim olunduqda həqiqi mənada bugün biz o folklorun yaşadığını, itmədiyini biz həqiqətən görə bilirik və bu məsələlərdə öz təsdiqini tapır. Bu baxımdan da Azərbaycan ərazisində, yəni şəhərində keçirilən bu konferans bir baxımdan önəmlidir bu məsələyə görə. Folklorun yeni öyrənilmə sistemi. İkinci bir məsələ də təbii ki, ortada bir Qarabağ var idi. Bu problem bilirsiniz ki, bizim ən ağırlı, ən yaralı yerimizdir. Və birinci dərəcəli, bəlkə də deyərdim ki, bir nömrəli problemimizdir. Həm dövlətimizin, həm cəmiyyətimizin, həm yəni bu sahədə çalışan bütün mütəxəssis ordusunun əsas bütün məqsəd, strategiya o məsələ üzərindədir ki, biz bəli, bütün sahələri cəmləşdirib, döyüşçü öz işi ilə, alim öz yazısı ilə, mütəxəssislər öz layihələri ilə ümumilikdə səylərimizi birləşdirib, tezliklə bu itirilmiş torpaqlarımızı qaytaraq və Azərbaycanın bütövlüyünün bərpasına biz nail olaq. Bu baxımdan da Qarabağ mövzusunda keçirilən bu konferans xüsusi olaraq, yəni mövzu Qarabağa həsr olunmuş və Qarabağ folklorunun öyrənilməsi, yəni onun gündəmdə olması bu kimi məsələlərlə bağlı idi. Yəni bu baxımdan da təbii ki, Ağaverdi müəllimin də sözü var, çünki təşkilat komitəsinin üzvlərindəndir, bir bölmənin rəhbəri idi. Kifayət qədər yəqin ki, açıqlamalar olacaq. Təbii ki, Qarabağ folkloru ilə bağlı keçirilən bu konferans ilk növbədə Qarabağın ümumiyyətlə hal-hazırda bizim əsas problemlərimizdən biri olması ilə bir şəkildə bağlıdır. Çünki necə bağlıdır? Bizim demək ki, institutun layihə keçirmək və layihə işləmək imkanları yarananda biz ilk növbədə düşündük ki, elə bir məsələdən başlayaq ki, bu ölkəmiz üçün də aktual bir məsələyə həsr olunmuş olsun. Ona görə bu bizim institutun ilk layihəsi idi və bu layihəni biz Qarabağa həsr etmək qərarına gəldik. İnstitut rəhbərliyi də bunu bu şəkildə uyğun hesab elədi və biz 2 il boyunca bu istiqamətdə araşdırmalar apardıq və çoxlu sayda folklor institutunun əməkdaşları bölgələrə getdilər. Qarabağın işğal altında olmayan hissələrindən mümkün qədər çalışdılar ki, folklor nümunələri toplasınlar və Qarabağlı qaçqınların kompakt yaşadığı ərazilərə getdilər və çox böyük bir ölçüdə folklor nümunələri topladılar. Təxminən 6 böyük cilddə bu nümunələr çap olundu. Ayrıca bununla yanaşı 2 cilddə Qarabağ folkloru üzərinə tədqiqatlar aparıldı və bunlara əsr olundu. 2 cild ayrıca demək Qarabağ folklorunun tədqiq olunduğu elmi araşdırmalardır. 6 cild isə nümunələrdir və təbii ki, bu nümunələr daha çoxdur, arxivdə toplanmışdır və gələcəkdə onların nəşri davam etdiriləcəkdir. Yəni, bölgə ümumən folklor ehtiyatları ilə kifayət qədər zəngindir və bu aparılan araşdırmalar da bunu göstərdi. Konferansın təbii ki, Ağcabədidə təşkil edilməsi bir növ həm də rəmzi bir xarakter daşıyırdı. Çünki indi bizim Qarabağın böyük bir hissəsi işğal altındadır və demək işğal altında olmayan bir hissəsində keçirmək lazım idi. Çünki mövzu Qarabağdır və bunun Qarabağda da olması eyni zamanda həm də dövlətimizin apardığı siyasətlə də bir şəkildə əlaqələndirməyə çalışdıq. Çünki hazırda bilirik ki, regionların inkişafı ilə bağlı böyük proqramlar həyata keçirilir dövlət səviyyəsində və biz də istədik ki, tədqiqatlarımızı məhz bu regionların inkişafı ilə bağlı olan dövlət siyasətinin bir tərkib hissəsinə çevirək və biz də tədbirlərimizi, bu cür tədqiqatlarımızı məhz regionlarda keçirək. Bundan öncə bir tədbirimizdə Şamaxıda keçirilmişdi və indi
bu o seriyadan regionlarda keçirilən tədbirlərin bu ikincisi idi ki, biz silsilə olacaq, yəni silsilə əlbəttə davam edəcəkdir. Ağcabədə keçirdik, yəni yenə Qarabağ bölgəsi olaraq orada keçirilməsini uyğun hesab elədik. Təbii ki, demək konfransda ümumiyyətlə bütün mövzular birbaşa Qarabağa həsr olunmuşdu. Qarabağ folkloruna, Qarabağın tarixinə, keçmişinə, mədəniyyətinə həsr olunmuşdu bütün tədqiqatlar və çalışılmışdı ki, Qarabağa bütövlükdə bir mədəniyyət kompleksi kimi baxılsın, onun müxtəlif aspektlərdən araşdırılmaya cəlb edilsin. Maraqlı məruzələr dinlənildi, 20-dən yuxarı məruzə dinlənildi və bu məruzələrin hər birində Qarabağın folkloru, Qarabağın dialekti, Qarabağın adət-ənənəsi, Qarabağın mərasimləri, oyunları, musiqi folkloruna qədər və digər məsələlərin hamısı demək olar ki, öz əksini tapdı və elə bilirəm ki, bu Qarabağ şünaslıq sahəsində atılmış uğurlu bir addım hesab etmək olar. Təbii ki, bu addımlar gələcəkdə də davam etdiriləcəkdir. Tədbirdə söylənilən fikirlərdən, o müzakirələrdən razılığınızı bildirirsinizmi? İstədiyinizi verə bildinizmi belə deyək ki, və yaxud istədiyinizi ala bildinizmi? Tədbir ümumiyyən demək ki, olduqca əhəmiyyətli bir tədbirdir. Tədbirdə qeyd edeyim ki, bu konferans olaraq ikinci konferansdır Qarabağa həsr olunmuş, amma birinci konferansdır Qarabağda keçirdiyimiz. Təbii ki, burada xeyli demək yeni fikirlər eşidə bildik. Maraqlı araşdırmalar vardı və demək araşdırmalarda əsas diqqəti çəkən məsələlər biri odur ki, burada daha çox yenilikçi meyillər özünü göstərir. Daha çox o dərin qatlarda olan, üzərini toz basmış məsələlər var ki, onları aşkarlamaq cəhdləri hiss olunurdu. O baxımdan bu konferansda edilən məruzələr elmi baxımdan diqqəti çəkən məruzələrdir və hər bir məruzədə müəyyən bir yeni yanaşma, yeni fikir ifadə olunurdu. O baxımdan təbii ki, Qarabağı öyrənmək, Qarabağı tanımaq və Qarabağı tanıtmaq baxımından bu məruzələrin hər birinin dəyəri vardır. Mən hər ikinizə təşəkkürümü bildirirəm. Bu mövzu Atəş müəllim, Ağaverdi müəllim, ümumiyyətlə folklor elə bir sahədir ki, yeni yaranan folklor hər gün yaranır və bugün yaranıb və yaxud keçmişdə klassik dövrdə qalanların hamısı da bugün araşdırılır. Və təbii ki, sizin kimi elm adamlarının, mütəxəssislərin, tədqiqatçıların sahəsində araşdırılır, kitab şəklində təqdim olunur, internet saytlarında təqdim olunur və bir gənc jurnalist kimi mən belə folklorla bağlı, bizim milli mənəvi sərvətimizlə bağlı böyük işləri, böyük layihələri görəndə sözünüzü mən sevinirəm. Mən təşəkkürümü bildirmək istəyirəm ki, bax, belə bir böyük, özünüz demişkən, uğurlu addıma imza attınız və bugün burada olduğunuz üçün də bir daha hər ikinizə sonsuz təşəkkürlərimi bildirirəm. Biz də dəvət olunduğumuza görə təşəkkürümüzü bildiririk. Sağ olun, təşəkkür edirik. Hörmətli dinləyicilərimiz, bizə ayrılan vaxtın sonuna gəldik, çatdıq. Bir verilişimizi də burada yekunlaşdırıq. Sonda bir daha xatırladım ki, studiyamıza dəvət etdiyimiz qonaqlar Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Mərasim Folklor Şöbəsinin müdiri, filologiya üzrə fəlsəfə doktoru Ağaverdi Xəlil və Azərbaycan Milli Elmlər Akademiyasının Folklor İnstitutunun Mərasim Folklor Şöbəsinin böyük elmi işçisi Atəş Əhmətli idi. Verilişi Savalan təqdim etdir. Sağ olun, sağlıqla qalın.